Özünüz təqdim edin. Əhmədova Əminə Məhərrəm qızı. Ucadan danış. Əhmədova Əminə Məhərrəm qızı. Şikayətiniz kimdən bağlıdır? Nəylə Şikayetim bağlıdır? Umut Mirzəyevdən, bir də burada Ruslan adlı bir şəxsdən. Umut Mirzəyev, mən burada il yarım anamada işləmişəm. Minə təmizləyən sapıyor işləmişəm. Qadınlar 4 qrup olur. 4 qrupdan 2 qrupunu 5-ci gün işdən getdi. 1-ci gün işə qaydanda çıxdı Ruslan adlı şəxs. Burada dedi ki, müqabilə dayandı, işiniz bitdi. 2 qrup getsin evə. 3-dən 4. Sonra mən ondan 3 gün sonra Umut Mirzəyevə zəng elədim. Dedim, sizə arxeyin olmuşam. Mən də dediniz ki, işimizdə problem olmayacaq deyim. Mən getdim, kredit götürdüm. Dediniz ki, problem yoxdur, gedin götürün. Mən getdim, kredit götürdüm. Sonra dedim, mənim vəziyyətim pisdir. Evdə ailə başçısı mənəm, 2 dənə yetimə baxıram. Mənim vəziyyətim pisdir. Evdə mən pis gündəyəm və mən boş kütləyimdədir. Mənim bəy işə qaytarılmam. Dedi ki, 3 ay səbirli olun, 3 ay müddətinə sizi qaytaracaq. Və sizin işdən çıxma səbəbi nə oldu? İşə çıxma səbəbim bilinmədi. Mən özüm həvəskar jurnalist olmuşam deyə bura gələndə dayandırdım işi. Bura gəldim ki, bu süfrəşdən qurtarmağa görə. Gəldim, burada işlədim. Ona görə bunlar bildi ki, mən jurnalist olmuşam. Ona görə saxta işləri çox olduğuna görə məni bura işə qaytarmadılar. Burada elə bir qız var ki, heç anamla da vəzifə borcu nədir onu bilmir. Sadəcə Umut Mirzəyevin adamları deyil. Buradan Sərbə məndən pul ala bilmədi, rüşvət ala bilmədi. Amma həmən şəxslərdən, adamlarından nəsə pul görür, kiminsə adamı vəzifədədir. Yəni kim pul verirsə onları işə götürürlər. Kim pul verirsə, kimin adamı vəzifədədirsə onu çağırır, işə götüzdürür. Məni bir dənə mən, bir də Nuriyeva Elnurə. O 2 nəfər bizi götürmədi. Çünki məndəki bu işimə görə ki, gəlib saxtalıqlarını görüb, gedib məlumat verəcəm dövlətə. Oturur burada, bax bu idarə. Bu idarə axşam oldu, olur bir əxlaqsız xana. Hərə bir qız gətirir, hərə birini saxlayır. Tapır gətirir, bax burada 2-ci mərtəbədə İlham Əliyevin şəkili, Heydər Əliyevin şəkili Yusovqadan çıxılır. Hamısı haqsızlıq. Bir dənə haqlı iş görən yoxdur. Mən də indi tələbim odur ki, prezidentimizdən xahişim odur. Cənab prezident, sizdən xahiş edirəm. Umut Mirzəyevə gəlib pulumu, haqqımı istəyirəm. Deyir ki, mənim pulum çoxdur, mən prezidentin adamıyam. Bunun pulu çoxdursa, bu prezidentin adamıdır. Biz nəyik prezidentin? Biz də prezidentin adamıyıq da. Biz Ermənistandan gəlməmişik ki. Biz də prezidentin adamıyıq. Sizə nə qədər verəcəyi var, nə qədər borçları var? Mənim il yarım, 1 il, 3 ay, 4 aydır mənim məzuniyyət pulum, evdə qalmamışam. Evdə hansı gün qalmışam, maaşımdan 50 manat pul tutulub. Mən 1 il, 3 ay, 4 ay məzuniyyət pulum verilməyibdi. Bir də mənim 3 ay yekun pulum verilməyibdi. İşdən çıxarılmışam, mənim yekun pulum verilməyib. 3168 manat puldur. 3168 manat. Gəldim, getdim, dedilər ki, get şikayət elə. Getdim şöbəyə məlumat verdim, şikayət elədim, ərzə yazdım. Şöbəyə getdi, susturdu, neynədi, nə qardı, pulu vardı, şöbə mənim işimə araşdırma aparmadı. Mənim işimə baxmadı. Dedi ki, işinə baxacaq, mən rahat olmam. Daxili İşlər Nazirliyinə də müraciət edin burada. Daxili İşlər Nazirliyinə də müraciət edirəm, prezidentimizə də müraciət edirəm, Mehriban xanıma da müraciət edirəm. Haqsızlığa göz yumulmasın, tər-tərdə haqsızlıq baş alıb gedir. Bunlar kimi, Umut Mirzəyev kimi insan cəmaatı barmağına doluyur. Düzgüncə cəmaatı barmağına doluyur. Mən özüm şəxsən işləmişəm, mənim burada da işimdə, qrup rəhbərlərimdə hamısı bilib ki, mən nətər işçi olmuşam. Mənim yerimdə bir siqnal tapılmayıb. Yeri gəlsə, bütün qızlarda siqnal tapılıb, amma mənim yerimdə siqnal tapılmayıb. Mina ərazilərində saxtakarlıq aşkar olunub. Bəli, saxtakarlıq o qədər axtarır. Bugün getmişik, bu ərazini təmizləmişik. 1 ay təmizlədiyimiz əraziyə təzədən minanı bastırtdırıb Umut Mirzəyev təzədən gedib axtarmışıq. Demişik, buranı biz təmizləmişik. Deyiblər ki, dinməcə işinizi görün. Mina ərazisidir bura. Bəli, Umut Mirzəyev başdan ayağa Buqar Süleymanovu da alladır. Prezidentimizə də yalan danışır. Sadəcə onun pulu var deyin, özünün altında xarici maşını, oğlunun altında xarici maşını və şoförləri, oğlunun da özünün də şoförləri. Haqsızlıq da bu şirkətdə inan Allaha kişilərdən də narahatçılıq edir, canı xüttəyinə yığılanlar var. İşlərinin qorxusundan hamı susur ki, Umut Mirzəyevdən kimsə şikayət eləsə pulu var deyin, heç kimin sözünə baxılmır. Umut Mirzəyevin sözü keçirdin, bir şey olan kimi də kimsə də bunlardan şikayət eləyən kimi
O saatı Umut Mirzəyev buradakılara məlumat verir. Gəlirlər, içkiləri, qadınlı kişini yığırlar. Deyirlər ki, hamınız biz bu elə bir şikayət yazır ki, güya ki mən haqsızam da, mən bunlara şərbi ötəm, hamısına da bir-bir içkilərə qol çəkdirir. Çünki burada Emin adlı bir oğlan da heyli oldu. Hamını yığdılar, qol çəkdilər. Cavid də bunlara şikayət elədi, araşdıra bilərsiniz. Onu da heylə hamını yığdı. Umut Mirzəyevin adından hamısına qol çəkdi ki, güya onlar haqsızdır, Umut Mirzəyev haqlıdır. Saxtalıqla, qısa konkret, Umut Mirzəyev saxtalıqla məşğuldur. Qardaş, mən heç nə istəmirəm. Cənab Prezident, mən 2 dənə yetimə baxıram, atasız uşağa baxıram. Heç bir yerdən gəlirim yoxdur. Heç bir yerdə işləmirəm. Mənim xahiş edirəm, əlimin içinin qavarını çəkin. Qoyun Cənab Prezident, bütün vəzifəlilər görsün ki, mən əl qavarımla işləyən adam olmuşam. Amma Umut Mirzəyev mənim pulumu yeyir. Mənim pulumu düzgüncə yeyir. Zəng edirəm, atır bloka. Oğluna zəng edirəm, oğlu da burada işləyir. Bir qızı xaricdə işləyir. Dubayda mı, bilmirəm hansısa xaricdə, Amerikada mı, haradasa oradadır. Sənin pulun var, sənin qızının pulu var. Yeznələrin yığıb bura, bacanağın yığıb bura, bütün özününkiləri yığıb bura. Mən səndən çox istəmirəm ki, mən demirəm ki, mən evdə oturum Umut Mirzəyev, mənim pulumu, mən gəlim müftə oturum evdə, sən mənə maaş ver. Mən haqqımı səndən istəyirəm. Məni nə səbəbə işdən çıxartmısan? Hansı səbəbə çıxartmısan? Yalan, böhtən yox. Çünki axırına kimi gedəcəm onu, prezident aparatına kimi lazım olacaq gedəcəm, qabilə qədər lazım olacaq çıxacaq. Amma mənim haqqım yerdə qalmayacaq. Mənim yetimlərimin haqqını yeyə bilməyəcək Umut Mirzəyev. Mənim pulumu qaytarsın, versin. Bir də işdən nəyə görə çıxmışam onu deyilsin. Bu qədər haqsızlıq olarmı? Puluna güvənib bu qədər haqsızlıq eləyə bilərmi? Nə əsasına haqsızlıq eləyir? Nə əsasına mənim pulumu yeyir? Dəfələrlə gəlmişəm, üstümə hücum eləyiblər. Üstümə burada neçəsi hücum eləyibdir ki, çıx get buradan. Sən Umut Mirzəyevə bata bilmərsən. Bax o sözü mənim özümə, bax baba deyir, həmən otaqda deyiblər ki, sən Umut Mirzəyevin pulu çoxdur, sən Umut Mirzəyevə bata bilmərsən. Bu dövlət haqsızlığa göz yumuyum. Mən də prezidentin vətəndaşıyam. Xahiş edirəm, cənab prezident, bu işə göz yumma, sənin adından istifadə edir. Sənin şəklinin altında Yusoqqadan çıxırlar. Buranı eləyiblər bir baldərxana. Rüşvətxana. Adamı var işləyəcək, başı çıxmayanlar yığıb bir sürü qızı, başı çıxmayanları gətirib burada işlədir. Mən nə əsasına çıxartmışsan? Nə əsasına mənim çörəyimdən eləmişsən? Bu boyda borcu mənim niyə yığdırdın boğazıma? İşdən çıxardacaqdınsa, işi dayandıracaqdınsa, niyə mənə dedin ki, Ruslan adlı şəxs Umut Mirzəyevin adı olan yerdə şirkət dayana bilər, get götür, narahat olma. Gedib indi də məndən Umut Mirzəyev zəng edir ki, get şikayət elə. Burada Ruslana. Ruslan gedib məndən şikayət yazır ki, məndən hədə qorxu gəl. Mən qadın xeylağı. Mənim evimdə ərim yox, mənim evimdə oğlum yox. Mən qadın xeylağı, mən Ruslanı mı öldürəsiyəm? Mən neyniyəsiyəm? Bir qadın xeylağı neyniyəsidir Ruslana? Kişi xeylağına gəlib burada nə hədə qorxu gələsidir? Şərböhtandır da sizə qarşı. Şərböhtan atırlar, bəli. Bunların hər işi ağızlarını açanda şərböhtanla açırlar ağızlarını. Bir dənə bunların dürüst işləri yoxdur. Qanuni iş görmürlər. Heç bir qanuni iş görmürlər. Yalandan bir yer 10 dəfə axtartdırırlar uşaqlara.